Qardaş, bizə şey mən demək istəyirəm ki, cəmaatımız hamısı bilməlidir ki, qeyrətli olanlar vuruşur da. Və qeyrətdən qaçıblar. Peşmanlıq olanlar yox. Sərs kimsin? Yox, mən sənə açığını deyirəm sənə. Sərs kim mən gələcək nəslin qabağında cavab verməm mənim imkanım sənə ki, ölərəm burada qalaram məsələn. Açmaq lazım, qormaq lazım, daxilində vəziyyət edək. Dağlıq Qarabağdan ucalan nalələr əsla. Dağlıq Qarabağdan ucalan nalələr əsla. Susmaz nə qədər havlimizə sussa da dünya. Dünya nə qədər sussa da biz eyləyəlim car. Kimlərdir bizə zülm eləyən, kimdir günahkar? İllərlə, əsrlərlə nahaq qanımız axdı. Sustuq deyə hər kəs bizə rişxənd ilə baxdı. Tarix boyu türkük deyə aldıq neçə zərbə. Məğlub eləmək üçün çoxu sövq eylədi hərbə. Son qoy bu unutqanlığa ey tarixi qanlı. Bildik oxumursan bunu gördün axı canlı. Gördün Qarabağda nələr oldu, nələr eyvah. Vallahi unutsan səni əhv eyləməz Allah. Gördün axı gördün nə bəla çəkdi Xocalı. Qan yaddaşımızdır bizim ey bağışı bəlalı. Sal yağda həmin şaxtalı fevral gecəsin bir. Torpaq boyanıb alqana al qırmızı hər yer. Hər yerdə axan qan izi vəhşət saçır hər yan. Ya Rəbb bu nə dəhşət, yerə göydənmi yağıb qan? Yoxsa bu axan qanları insan mı axıtmış? Yox, yox deyil insan əli bu qanlara batmış. İnsan edə bilməz belə qəddarlığı məncə. Kim qıymış olar bunca qadın, yaşlıya, gəncə? Əlbəttə ki etmiş bu işi erməni alçaq. Tarix boyu bu səhnəni onlar qurbancaq. Allah, aman Allah, bu nə dəhşət, bu nə vəhşət. Allah, bu nə zillət, bu nə qırğın, nə müsibət. Bir mənzərədir ki, qoyur insanı məəttəl. Kim üçün eləyim naləni mən hamıdan əvvəl. Bir yanda ahıl yaşlı bir insan ürəyindən. Dəymiş elə güllə, çölə çıxmış kürəyindən. Ağ saqqalı, ağ saçları başdan başa qanlı. Susmuşsa da qəlbi, hələ gözlər həyəcanlı. Bir yanda yaşıl çalmalı ağ bir çək uzanmış. Köksündən axan qanla bərabər o da donmuş. Hətta gözünün yaşı donubdur yanağında. Son kəlməsi donmuşdu göyərmiş dodağında. Düşdükcə mənim yadıma qəlbim elə sızlar. Qəddarca təcavüz olunan bakirə qızlar. Zorlanmış ümidlər, ləkələnmiş neçə namus. Sakit uzanıblar elə üzgün, elə məyus. Onlarla bərabər nə qədər validələr var. Xəncərlə kəsilmiş neçə döşsüz sinələr var. Var öylə cəsədlər də ki bir tanka saçından, digər tərəfindən o biri tanka qıçından bağlanmaq ilə dartılaraq təm bölünübdür. Çox incə belincəldiyi yerdən bölünübdür. Var hamilə qadın ki onun bətni yarılmış, bətnində olan körpəsi neştərlə vurulmuş. Donmuş əbədiyyən donan üzlərdə təlaşlar. Bir yanda kəsilmiş və oyulmuş neçə başlar. Bir yanda kəsilmiş başı başsız cavan oğlan. Bir yanda yatır körpə uşaq qanına qəltan. Bundan ötəsi yoxdur sözün bitdiyi yerdir. Bu qətligah insaniyyətin itdiyi yerdir. Yazsam da tükənməz bu qədər dərdi məlalı. Ya Rəbb necədir indi əsir qızların halı. Yəqin bilirəm ki dikilib yollara gözlər. Ağ gün ümidi ilə qara gözlər bizi gözlər. Neynir görəsən orada qolu bağlı ərənlər. Sağdırmı görən olmazın işgəncə görənlər. Daim düşünün ey vətən oğlanları daim. Biz eyləməsək onları azad eləyər kim? Çıxsın, daha çıxsın yağı torpaqlarımızdan. Çıxsın daha bayquşlar o gül bağlarımızdan. Qalxın vətən oğlanları, qalxın daha bəsdir. Qalxın ki haramdır bizə ömr etməgə bəsdir. Ya bir dəfəlik məhv olalım ya da ki qalib. Məğlub yaşamaqdansa ölümdür bizə vacib. Qeyrətdir bizim üçün ana torpaq düşünün bir. Qeyrət ləkələnmiş amma etmir bizə təsir. Qan ilə yuyarlar ləkələnmiş adı qanla. Ey erməni alçaq bunu bir dəfəlik anla.
Biz qoymarıq əlbəttə ki, torpaq sənə qalsın. Çox az qalıb əfqanımız əflakə ucalsın. Bir gün gələrik biz də mübariz necə gəldi, isbat edərik erməni azizdir, zəlildir. Yüzlərlə və minlərlə mübarizlərimiz var. Əlbət özünüz yaxşı bilirsiniz bunu aşkar. Qorxun siz o gündən ki, yaxındır görəcəksiniz. Qəsd etdiyiniz hər cana 1000 can verəcəksiniz. Bir gün ucalar əksi sədamız Qarabağdan. Üstündür vətən naminə ölmək yaşamaqdan. Üstündür vətən naminə ölmək yaşamaqdan. Üstündür vətən naminə ölmək yaşamaqdan.